2 sual paylaşmışdıq ədəbiyyattan və Azərbaycan dilindən. İndi onların cavabına və izahına baxaq. 1-ci sualında bir deyir ki, 5 xanasına yazılmalı fikri seçin. Görürsüz, 3 dənə Venn diaqramıdır. 5 xanasını istəyir bizdən 5. Yəni A-nın B-nin kəsişməsində olan fikri. Deməli biz nəin etməliyik burada? Elə bir fikr seçməliyik ki, həm A-ya aid olsun, həm B-yə aid olsun, amma C-yə aid olmasın. Çünki C-yə aid olsa, biz bunu 5-ə yox 7-yə yazmalı oluruq ə qollarımız da bunlardır. A Düratın itməyi, B Durunateli. Yəni Düratın itməyi və Durunateli nəyid olsun, amma Kəroləbələbəyə aid olmasın. Baxaq. Kərolə özünü aşıq kimi təqdim edir. Düratın itməyində özünü ilxıçı kimi təqdim edir. Qara Xana, e, Durunateləndə aşıq kimi təqdim eləyir. Kəroləbələbəydə qorucu kimi təqdim edir. Yəni aşıq kimi təqdim edilə biləcəyi fikri getməlidir B-yə, sırf B-yə, yəni 2-yə. Biz bunu 2-yə yaza bilərik. 5-ə yaza bilmərik. Əfsanəvi motivlərdən geniş istifadə edilmişdir. Əfsanəvi motiv Kəral dastanında var, düzdür, amma biz bular daha çox 1-ci qalda görürük. O biri qollarda əfsanəvi motivi görmürük. Düzdür, həmin əfsanəvi motivdən gələn e, məsələn, struggle-ınc var, e, qrat var, amma bunların gəlişi daha çox əfsanəvi idi. Sonradan biraz əfsanəlik itir orda. Yəni qısacası bunlar heç bir nadir edə bilmər. Əfsanəvi motivlərdən geniş istifadə edilmişdir fikrində. Qoldakı əsas düşmən obrazı Kərol tərəfindən öldürülür. Deməli, burada ən çaşdırıcı variant C variantı idi. Çünki bizə 5 is deyil, ad nedir? Türət etməyi, dürət etməyində əsas düşmən obrazı Qara Xan idi. Kərol tərəfindən öldürülür. Bəli. Durnatelin de esas düşman obrazı kim idi? Aslan o da öldürüldü Körol tarafından. Ve ilk bakıştan böyle bir fikir ki biz bunu 5'e yazabilirdik. Ama böyle ve en diagramlarında bilin ki, hemşe bir tane böyle e, variant olacak ki, 7'ye yazılmalı fikri 5'e yazılmış kimi gösterecekler. Biz ne inemelik? A'nın B'ye aittir, düzdür. Ama 5'e yazmamış, bakmalıyız ki, C'ye de aitdir mi bu fikir? Körol ile Bolu Bey'de esas düşman obrazı kim Sırf bu golla. Bol Bey. Bol Bey de Karol tarafından öldürülür. Demeli biz C variantını 5'e yox 7'ye yazmalıyıq. C variantını. Bir daha deyirəm. Siz bunu 5'e yazsanız iddia edilmiş olursunuz ki Karol ile Bol Bey de esas düşman obrazı e, Karol tarafından öldürülür. Tekçe bu iki kolda öldürülür. E, sonra sonra bir e, şərhləndə rastlaşdım ki, axı bəlkə Hasan Paşa orada öldürülmür, Xətkar öldürülmür. Çöpə sırf bu qoldan gəlir. Bu qolda axı əsas o biraz Bolubey idi düşmənlərdən. O birliklər daha az iştirak edir. Burada ən çox Bolubey ilə Kərlulunun mübarizəsi göstərilir. Gəldik D-yə. Kərluli və onun dəlilləri ilə düşmənlər arasında döyüş olur. Dürətün itməyində var. Kərluli qallıcaya gedəndə də dəllərlərlə gedir və dəllərlərlə düşmənlərlə arasında döyüş olur. Bəli, Duratınəyə aid eləyə bilərik. Duratelində də var. Kərollu düzdür, Çanlıbeldən tək yola düşür, amma deyir ki, mən soruda gözləyəcəm xurma bağlarının yanında. Sonra dəllərlər də gəlir çıxır, dəllərlərlə düşmənlə arasında döyüş olur. A-ya da aid elədim, B-yə də. Bəs Kərollu ilə Bolubeydə dəllərlərlə düşmən arasında döyüş olurmu? Burada 2 dəfə döyüş olur da iki məkanında döyüş olur. Biri Kəndli Bərdə Kəndli Bərdədə Koroq tək döyüşür. Heç dəllilərə xəbər eləmir. E, Bolubəyənin həyətində isə Koroqlu və İsabalı ilə düşmənlər arasında döyüş olur. İsabalı da Korolun dəllisidir. Dəliləri deyil. Bir nəfər gəlmişdi acəmi. Koroqlu və onun dəlliləri ilə yox, Koroqlu və onun dəlisi ilə düşmənlər arasında döyüş olur. Deməli, D variantındakı fikir Körolu ile Bolu e ait değil. Tekçe A ve B dairelerine aittir. Ona göre de biz bunu 5 xanasına yaza Düzgün cevap da olur D variantı. Körolu atasının qisasını alır. Bu fikir e, bu qolların heç ait değil. Çünkü Körolu düzdür. Başlayanda atasının kısası için başlayır mübarizasına. Sonra bu şahsi sebeplerden keçir ümumi iştimai səbəblərə. Növbətən sual belədir. Hansı cümlənin quruluş və növünü əminliklə söyləmək olmaz? A variantı. Biz Musa dayıdan onun keçən ay su üstündə qonşu ilə savaşmasından, sonra hər ikisinin küsdü qalmasından və başqa şeylərdən danışdıq. Bir dəfə də olsa özümüz barədə danışmadıq. Bu sadə cümlədir, çünki danışdıq, danışmadıq, həm cins xəbərlərdir, hər ikisi birbiri ilə aiddir. Əminliklə söylədim, sadə. B variantı. Ay şahırında bir at göründü. Göründü xəbər at mübtədə. On ardından belini enli qayışla bağlamış bir oğlan çıxdı. Çıxdı xəbər oğlan mübtədə. Bu 100% mürəkkəbdir. Əminliklə deyirəm burada iki cür düşürləsi bir şey yoxdur. Bir dənə alma, çoxlu armud istəyirəm. Mən nə istəyirəm? Armud, nə istəyirəm? Alma. E, deməli, alma bir dənə istəyirəm, armud çoxlu istəyirəm. Bu cür düşünəndə olur bu? Sadə. Sadə. Belə var deyirəm ki, bir dənə alma, çoxlu çoxlu armud istəyirəm. Yəni istirəmin müftedası olur, mən almalı müftedası olur. Sən belə düşünsək olur mürəkkəb. Cümlədə kontekstdə deyil, deyə bilmirik bu hansıdır. Bir dənə alma, çoxlu armud istəyirəm. Sadə. Bir dənə alma, çoxlu armud istəyirəm. Mürəkkəb. Cavab C variantı. Kitab gətirmə. Bəs edər. Bəs edər nə? Kitab. Bunun mübtədası kitab sözüdür. Gətirmə kim? Sən. Bunun mübtədası sən sözüdür. Deməli bu 100% mürəkkəb cümlədir. Səlim çox dəyişməmişdi, bircə saçları azalmışdı. Burada da iki cür düşünüləsi bir şey yoxdur. Sadəcə bir e, detalı burada deyək, çox adam qarışdırır. Buların hər ikisi Səlimə aiddir. Elə Ona görə də ilk baxışdan təəssürat yarandır ki, bu yəqin sadə cümlədir. Bəlkə hər kəs səhv aittir. Amma biz qrammatik cəhətdən yanaşmalıyıq. Azalmışdı, nə? Saçları dəyişməmişdi. Kim? Səlim. Bu cümlə 100% mürəkkəb cümlədir. Düzgün cavab olur C.